Gəncədə oğurluqda şübhəli bilinən 4 nəfər saxlanılıb. Onlar qabaqcadan əlbir olub qrup təşkil edərək marketlərə və su qurğularına qənim kəsiliblər. Son bir neçə ay ərzində Gəncə şəhər baş polis idarəsinə və onun tabeli qurumlarına müxtəlif ərazilərdə su nasoslarının, eləcə də digər su qurğularının oğurlanması barədə çoxsaylı müraciətlər daxil olub. Şikayətlər əsasında axtarışlara başlayan polis əməkdaşları su qurğuları oğurlamaqda şübhəli bilinən şəhər sakini Məmməd Həsən Həsənovu saxlayıb. Onun oğurluq yolu əldə etdiyi bir neçə su qurğusu isə maddi sübut kimi götürülüb. Digər bir əməliyyat axtarış tədbirləri nəticəsində su qurğusu oğurlamaqda şübhəli bilinən şəhər sakini Elnur Axundov saxlanılıb. Ondan isə suyun təzyiqini tənzimləyən cihaz aşkar edilərək götürülüb. Polis rayon ərazisində silsilə oğurluqlar törətməkdə şübhəli bilinən şəhər sakinləri əvvəllər məhkum olunan Kərim Məmmədov və Zorxan Rızayevi də saxlamağa müvəffəq olub. Hər iki şəxs əməllərini səmimi etiraf ediblər. Onlar törətdikləri cinayətləri əvvəlcədən planlaşdırdıqlarını və oğurladıqları tütün məmulatını müxtəlif ünvanlarda satdıqlarını deyiblər. Saxlanılan şəxslər barəsində cinayət məcəlləsi müvafiq maddələrlə iş başlanılıb. Onların oxşar cinayətlər törədib törətmədikləri araşdırılır. 2-3 dənə kirşadan motor uğramış. 3-4 yerdən uğramış. 15-20 manata belə. Keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində həmin qurğuları oğurlayan şəxsin Gəncə şəhər sakini əvvəllər məhkum olunmuş Həsənov Məmməd Həsən Şakiroğlunun olduğu müəyyən edilmiş, həmin şəxs maddi sübutlarla birlikdə tədqiqat bölməsinə təqdim edilmişdir. Köşkdən siqaret kontrolu. Eşinonlara götürdük, götürdüm. Kontrollara qaytardım bölmədə, özüm qaytardım. Siqaret olubdu, dəyəri 200 manat olmayıb, az. Var idi, çox idi, burası özüm az götürdüm.